Milli Hidrometeorologiya Xidməti ölkə ərazisində faktiki hava şəraitini açıqlayıb. Doğru xəbər Azərbaycan bildirir ki, açıqlamada deyilir. Azərbaycanın bəzi ərazilərində hava şəraiti yağıntılı olub, dağlıq rayonlarda isə qar yağıb. Qar örtüyünün hündürlüyü Qırızda 3 cm, Altıağac Qubada isə 1 cm olub. Düşən yağıntının miqdarı Qubada 3 mm, Oğuz, Şəki, Gədəbəy, Balakən, Zaqatala, İsmayıllı, Altıağac, Qəbələ, Şabran, Qobustan, Qusar, Göyçay, Kürdəmir, Şirvan, Cəllabad, Biləsuvar, Yardımlı, Astara, Şahbuz, Bakıda və Abşeron yarımadasında isə 2 mm-ə qədər olub. Gədəbəy, Daşkəsən, Göygöl, Naftalan, Gəncə, Şəmkir, Balakən, Şəki, Qax, Şamaxı, Qobustan, Quba, Qusar, Xaltan, Göyçay, Yevlax, Yardımlı, Lerik, Sumqayıtda duman müşahidə olunub. Dumanda görünüş 50-500 metrə qədər məhdudlaşıb. Havanın minimal temperaturu Bakıda və Abşeronda 4, Naxçıvanda və Aran rayonlarında 3-5 dərəcə isti, dağlıq rayonlarda 4, yüksək dağlıq ərazilərdə isə 9 dərəcəyə qədər şaxta olub. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti Bakıda və Abşeronda fevralın 25-nə qədər, bölgələrdə isə 26-sına qədər davam edəcək deyə məlumatda bildirilib.